Salam əziz izləyicilər. Sabunçu rayonu Zabrat bir qəsəbəsində satışa qupçalı 4 otaqlı həyət evi çıxıb. Ev ümumilikdə 2 sota yaxın torba sahəsində tikilib. 10 daş kürsülü qoşa daşla tikilib. Qiyməti 62 min manatdır. Real arzular üçün endirim olunacaq. Evin altında qaraj və əlavə yardımcı otaqları da var. Marşruta yaxındır, məktəbə yaxındır. Ətrafında marketlər çoxdur. Qazı suyu işığı səkili və daimidir. Təkrar edirəm, sənət qupçadır. 2 sota yaxın torba sahəsində tikilib. 4 otaqdan ibarətdir. Qiyməti 62 min manatdır. Real arzular üçün endirim olunacaq. Daxil olurum evə. Kombi istilik sistemi xətti çəkilib. Sağ tərəfdə mətbəx yerləşir. Evin ümumi sahəsi 110 kvadrata yaxındır. Daxil oluruq qonaq otağına. Çox gözəl işıqlı həyət evində. Kimə qismət olacaqsa Allah xeyrini versin.